Bismillahir Rahmanir Rahim. Bu elifdir, altında i səsi var, olur i. Bu hə hərfidir, üstündə i şarəsi var, olur i. Bu dal hərfidir, altında i səsi var, di. Bunun hərfidir, üstündə ə səsi var, olur nə. i di nə. Burada elif lam oxunmayacaq. Bu sad hərfidir, altında i səsi var, olur si. 2 dəfə tələffüz etmək üçün işarəsi var və qoşmalıyıq əvvəlcə nə. Nəssi ihdinəssi bu ra hərfidir üstündə əsəsi var və bir də balaca əlif qoyulmuşdur ki, bildirsin ki bu uzun səsdir. Olur ra si ra ihdinəssi ra Bu da da hərfi idi üstündə əsas var olur ta. İhdinas sirata. İhdinas sirata. Cəmdəfə demək İhdinas sirata. Bura qədər oxuduq. Burada əlif oxunmayacaq. Lamın üstündə ə, l kimi oxunmasını işarəsi var. Bunu qoşmalıyıq əvvəlcə. Ta l tal siratal. Bu mem hərfi idi üstündə u səsi var olur mu? Bu sin hərfidir, üstündə e, işarəsi var olur muz. Bu t hərfidir, üstündə ə səsi var olur t. muz ta. Bu qaf hərfidir, altında i səsi var olur q. Bu y hərfidir, burada heç bir işarəsi yoxdur. Bu yerdəki heç bir işarəsi olmaya və i səsindən sonra gələ, təbii ki, demişik ki, bildirəcək ki, bu uzun səsdir. muz ta qi. Bu mim hərfidir, üstündə ə səsi var olur mə mustaqim siratal mustaqim bu sad hərfidir altında i səsi var olur si bu ra hərfi də üstündə ə səsi var və yanında balaca əlif qoyulmuşdur ki, bildirsin ki bu uzun səsdir. Olur ra si ra bu da ta hərfidir üstündə ə səsi var. si rada Sadəcə burada biz ta kimi oxuyuruq, çünki ta qalın hərflərdəndir. Qalın hərflər hansıdır? Biz onu inşallah sizə deyəcəyik. Əlif oxunmayacaq. Ləm üstündə ə səsi var, olur lə, si, ro, talla. -lə. Ləmin üstündə 2 dəfə tələffüz eləməsinə də işarəsi var. Bu zəl hərfidir, altında i səsi var və yanında yə ya hərfi var ki, bildirsin uzun səsdir. Ləzi bunun hərfi də üstündə ə səsi var, olur nə. Ləzinə sı rə təzina sıratə ləzinə. Bu əlifdir, üstündə ə səsi var. Bu nun hərfidir, üstündə işarəsi var, olur ən. Bu əyndir, diqqət eləyin, əyn ortada belə yazılır. Əyndir, üstündə ə səsi var, olur ə. An, Bu mim hərfi de üstünde a. sesi var. Olur mı? Bu da t hərfi de üstünde e səsi var. En'am t. Bu ayn hərfi de üstünde e səsi var. Bu ləm hərfi de üstünde e səsi var. Olur la Bu y hərfi de üstünde işarəsi var. Olur y. Aley. Bu h hərfi altında i sesi var. Olur. Aleyhi. bu da mim hərfi də üstündə işarəsi var deyəcək alayhim si ratal zinat salat alzinan an'amta alayhim ğayn hərfi də üstündə əsəsi var olur ğ bu yə hərfi üstündə işarəsi var olur y ğay bu ra hərfi də altında i səsi var olur ri ğayri əlif oxunmayacaq ləm üstündə ə e, işarəsi var qoşacaq r hərfinə ʁayrıl bu mim hərfi də üstündə ə səsi var olur mə ʁayrıl mə bu ʁayn hərfi də üstündə ʁ kimi tələffüz etmək üçün işarəsi var olur məğ bu ḍad hərfi də üstündə u səsi var Və yanında da vav ə, ə, qoyulmuşdur ki, bildirsin ki bu uzun səsdir. Yəni mağ du bu b hərfi də altında i səsi var. Mağbu bi ğayril mağbu bi अलैhim ğayril mağbu bi अलैhim. V hərfi də üstündə əsəsi var. Bu ləm hərfi də üstündə əsəsi var, olur lələ. Əlif ləm oxunmayacaq. Burada və dad hərfi də üstündə ən əsəsi var və yanında da əlif qoyulmuşdur ki, bilinsin ki, uzun səsdir. Olur va va la dad bu ləm hərfi idi, altında i səsi var və yanında da y hərfi var ki, bilinsin uzun səsdir. Olur li va la dad li Bu da nun hərfidir, üstündə əsəsi var. Və ləddinə və ləddinə siratal-ladinə <Sessizlik> an'amta aləhim geyril mağdub bi aləhim və ləddinə